Qəbələ rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan 45 yaşlı Nadir Ağayev saxlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, onun yaşadığı ünvana baxış keçirilərkən kultivasiya edilərək yetişdirilən 18 ədəd çətənək yolu aşkar edilib. Nadir Ağayev narkotik tərkibli bitkilərə aqrotexnik qulluq göstərdiyini bildirib. Məhkəmənin qərarı ilə Nadir Ağayev barəsində həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı araşdırma aparılır. Sevindi Lakifoğlu, Bugün TV.